Salam əleykum, hər vaxtınız xeyir olsun. Salam edirəm sizləri. Mənim adım Şahsıvar, soyadım Gəzəlovdur. Mən Masallı Çaxırı kəndindəyəm. 32 yaşım var. Mənim anam 2020-ci il yanvar ayında anam və iki qardaşlarım məni evdən çıxardıblar. Gəlmişəm öz kətçimin evində qalıram. Həmin kətçimlə Rusiyada yaşayır. 2009-2008-ci illərdə yaşayıb. Ondan sonra çıxıb gedib Rusiyada. İndi mən gəlmişəm, hal-hazırda balaca bir koma bir yerdə qalıram. Sizdən xahiş edirəm, cənab prezidentimizdən və Mehriban xanım Əliyevadan sizdən xahiş edirəm, mənə köməklik eləyəsiniz. Yəni, imkanım yoxdur. Yəni, bekar qalmışam, işim, gücüm yoxdur. Sizdən xahiş edirəm, mənə köməklik eləyəsiniz. Balaca bir koma bir yerdə qalıram, tostorbağlı bir yerdə. Nə işimi var, nə qazı var, nə suyu var, heç yerim yoxdur. Boş kuşu, yəni, boş torpağı evdə yaşayıram. Sizdən xahiş edirəm, gəlin mənə köməklik eləyəsiniz, dəstək olun. Buyurun, mənim qaldırım evdir. Yəni, zəhmət olmasa, mənim bir yüzü qaldırımdı. Bir yüzü qaldırımdı. Dostlar bağlı bir şeydir. Sizdən xahiş edirəm. Zəhmət olmasa gələrdiniz. Yəni, məsələdir. Öyrəndi, sonra. Burada ikinci qaldırımdı. Balaca bir qaldırdı. Sizdən xahiş edirəm. Mənə köməklik eləyəsiniz. Dəstək olasınız. Bu da mənim qaldırım otardı. Yeni tostlar bağlı. Bir tosta bağlı, boş divanımdır. Heç, yəni, vəziyyəti gərgindir, çətin olur. İşim adım yoxdur, bekaram. Sizdən xahiş edirəm Azərbaycan xalqımla, millətimizlə, prezidentimizlə və Mehriban xanım Əliyevadan. Sizdən xahiş edirəm mənə köməklik eləyəsiniz. Anam və iki qardaşlarım məni evdən çıxarıblar, qalmışlar, çöldə, bayda, balaca bir köməkdir. Sağ olun, minnətdarım, təşəkkür.